Salam dostlar, bu video sual-cavab videosudur. Bir müddət öncə bəziləriniz mənə yazıb yollamışdınız ki, sual-cavab videosu çək. Amma o zamanlar mənim abunə sayım az olduğu üçün bu videonu çəkə bilmirdim. Hal-hazırda abunə sayım artıb, eyni zamanda da Instagramda belə bir funksiya gəlib ki, məndən sual soruş funksiyası. Qonşudan geri qalma prinsipi ilə mən də o funksiyadan istifadə etdim. Sizin məndən sual soruşmağınızı istədim. Siz də çox sağ olun, çox yaxşı suallar göndərmişdiniz. İçində maraqlı, gülməli və düşündürücü suallar var idi. Facebookda da bu haqda paylaşım etmişdim. Oradan da mənə suallar gəlmişdi. İndi bir başlayaq, çox da vaxt itirmədən o sualları cavablamağa. İlk sualım odur ki, Real Madrid yoxsa Barcelona? Real Madrid və Barcelona deyəndə ki, mən artıq bir ildir ki, ümumiyyətlə futbolla bütün əlaqələrimi kəsmişəm və heç bir oyun izləməmişəm. Bir il bundan öncə Qarabağ və Neftçinin oyunlarını gedib stadionda izləyirdim. Bu, düşünürəm ki, stres atmaq üçün çox əla vasitədir və özümü çox yaxşı hiss edirdim. Onda bir müəllimim var idi, buradan Tural müəllimə salamlar, mənə pulsuz biletlər verirdi, mən də rahatlıqla gedib baxa bilirdim. İndi isə artıq o biletlər gəlmədiyinə görə mən də gedib baxa bilmirəm. Və deməyim odur ki, mən heç bir komanda azarkeş deyiləm, futbola da marağım yoxdur. Real Madrid və Barcelona, Real Madrid desəm, Real azarkeşləri, yəni incə, Barcelona azarkeşləri incəyəcək, Barcelona desəm, Real Madrid azarkeşləri və mən bunların heç birini tanımadan, heç birinə, necə deyim, azarkeşli etmədən bunlar haqqını danışa bilmərəm. Hərəsi özünə görə yaxşı oğlandı, yəni hərəsinin öz gücü və öz qabiliyyətləri var. Yəni, bu suala bir növ cavab verə bilmədiyim üçün həmin izləyicilimdən üzr istəyirəm. Mentor Talks-da iştirak etmişsiniz mi? Mentor Talks-da iştirak etməyə yanaşı, mən həmin layihənin təşkilatçılarından biriydim. Çox möhtəşəm bir layihə idi, öz layihəmizdir deyə demirəm. Maraqlananlar üçün link yerləşdirəcəm, çünki bu haqda mənim videom olub. O linkdən keçid edərək baxa bilərsiniz. Növbət sual isə, dialoqlar çox olan kitablar oxumağı sevirsiniz, yoxsa az olan? Açığı mən kitabları belə, mənim kitab bölgüm tamamilə başqa olduğuna görə kitabları belə bölmürəm. Amma deyərdim ki, dialoqlar çox olan kitabları daha çox sevirəm. Niyə görə? Bəzən mən kitabları səsli oxuyuram, səsli səsləndirəm. Bu dialoqlarla oxumaq çox yaxşı təsir edir həm nitqimə, həm intonasiyama. Yəni, məncə bu baxımdan dialoqlar çox olan kitabları sevə bilərəm. Amma belə istəsəm də, yəni dialoqlar çox olan kitab, yəqin ki, dram janrında yazılmış əsərləri seçərəm də, dram faciə, komediya janrında olan əsərlər, o tipli əsərləri oxuyaram. Belə ki, çoxdan da oxumuram, yəni məktəb vaxtından bəri belə çox da dialoqları olan əsərləri oxumuram. Amma belə dialoqları çox sevirəm, yəni. Gülməli suallardan biri, Nutella mı yoxsa ər çürəyimi daha şirindir? Mən də ər çürəyi yemədiyimə görə hələ ki, bilmirəm hansı şirindir. Açığı, Nutellanın dadını da unutmuşam. Hərəsinin özünə görə yəqin şirinliyi var. Bilmirəm açıqı. Kəmalə xanım, siz Azərbaycanın Einsteini, Mendeleyevi, Əlbrunisi olduğunuz üçün fəxr edirsinizmi? Bu sualı qohumlarımızdan biri olan Bibim oğlu vermişdi. Yəni, bu cavabı olmayan şit bir sualdır, deyə bilərəm. Buradan Bibim oğluna salamlar. Türkiyədən sonraki planım nədir? Mən bunu Instagramda paylaşanda altından ərək etmək yazıb, gözündən yaş çıxan gülmək emojisi qoymuşdum. Bir çoxlarının gözlədiyi cavab idi. Yəni, həttən artıq bu sualın cavabı ilə bağlı mesajlar aldım. Yəni, insanların ürəyincəymiş mənim bu planım. Amma ki, hələ ki, elə bir planım yoxdur. Türkiyədən qayıdandan sonra, Türkiyədən sonraki planım, yəni Türkiyə dedikdə, Türkiyə burslarını Türkiyədə qazandığım universitetdə bitirdikdən sonra yəqin ki, bu sahədə araşdırmalar edəcəm və bu sahədə kitab yazmağı düşünürəm. Mənim isə müdafiə etdiyim mövzu isə şirkətlərdə sosial məsuliyyət layihələri idarə edilməsi. Bu sahədə istəyirəm ki, Azərbaycanda çox peşəkar, hətta tək Azərbaycanda yox, dünya səviyyəli bir mütəxəssis olmaq istəyirəm. Bu sahə üzrə təhsilim də elə ilk olaraq Türkiyədən başlayacaq, yəqin ki, Avropaya doğru getməyə başlayacaq. Türkiyədən sonraki planım Avropadır. Nə zamandan sosial şəbəkələrdə aktiv olmağa başladınız? Nə zamandan? Sizə deyim ki, 2014-cü ilə qədər, mən 2-ci kursda oxuydum, səhv etmirəmsə, o zamanlar məndə
Facebook ilk girənlərə pis baxırdım. Facebook profil şəkli, öz şəkli olan adamlara pis baxan adamlardan biri idim. Çox gülməli olsa da 2014-cü ildə özümə Facebook səhifəsi açmışdım. Biz Twitter-da ondan da tez ola 2012-dən deyəsən Twitter-ım var idi. Amma Facebook-da çox gec olmuşam. Amma aktiv olaraq deyərdim ki, 2016-cı ildə, 2016-2017 və bu ildə isə daha çox aktivliyim oldu. Bu nağıllar layihəsindən bağlı daha çox aktiv olmağa başladım. Amma deyərdim ki, 2016-cı ildə Gənclərin Səsi Radiosunda işləməyə başladıqdan sonra daha aktiv oldum. Və o radioda işləmək, Premar komandasında olmaq mənə çox şey qazandırdı. Bir xanım ailə ilə öz karyerasını necə apara bilər? Çox yaxşı sualdır. Açığı, mənim ailəm olmadığına görə hələ ki, bilmirəm bu necə aparmaq ola bilər, amma bunun üçün mübarizə aparmağı düşünürəm, açığı. Çünki ən böyük xəyallarımdan biri həm karyer qurmaq, həm öz sahəmdə peşəkar olmaqdır. Təbii ki, hər bir insanın, necə deyim, arzularından biri olan ailə qurmaq, övlad sahibi olmaq da əsas məsələlərdən biridir. Bəziləri ailə qurandan sonra daha pasivləşir. Burada həm həyat yoldaşının rolu böyük olur, həm də ki, uşaq sahibi olandan sonra yəni məsuliyyət daha da artır. Sən anan olursan, həm uşağın qayğılarını çəkmək və o uşağı tərbiyələndirmək. Yəqin ki, indi danışmaq rahatdır, amma ana olandan sonra insan hər şeyi öz övladına qurban verməli olur. Mən də düşünürəm ki, düşünürəm ki, uşaqların tərbiyəsi, yəni təlim tərbiyəsi hər şeydən önəmlidir. Yəqin ki, mərhələyə gəlib çatanda qurban verməli olacam, amma bir müddətli. Hələ ki, bilmirəm, yəni ki, bunu yaşamamışam deyə bilmirəm. Ancaq bunun bir yolu var ki, gördüyüm qədər ilə ancaq çox çalışmaq, yəni ki, yorğunluq olsa belə vazgeçməmək, yəni ki, imtina etməmək. Başqa yəni çarəsini görmürəm. Necə oldu örtünməyə qərar verdiniz və neçə müddətdir örtülüsünüz? 4 ildir ki, mən örtülüyəm, hicabdayam. İkinci kursun elə bir ki, başlamamışdı. İkinci kursa, birinci kursun yarı tətili idi. Əslində, bu böyük bir videoluq bir mövzudur. Bu haqqda video çəkəcəm, artıq indi ağlıma gəldi. Çünki bu mənim üçün möcüzə kimi bir şeydir. Yəni, hicabda olmaq, örtülü olmaq həqiqətən də həyatımda atdığım ən yaxşı addımımdır deyə bilərəm. Yəni, hələ ki, bunun qədər gözəl bir addım görməmişəm. Necəsi isə həqiqətən çox bir fəlsəfi, mistikdir mənim üçün. Yəni ki, heç ətrafımda örtülü birisi yox idi, heç ailəmizdə örtülü birisi olmayıb, buna qarşı mübarizə aparmaq ki, bu mənim istəyimdir. Yəni, biraz çətin olub açığı, amma ki, düşünürdüm ki, Allahın bizim üçün seçdiyi yol, qadınlar üçün bu seçdiyi, tövsiyə etdiyi yol. Niyə bu yol olmalıdır? Yəni, niyə məhz örtünməliyik? Əvvəl bu sualın cavabını tapmışdım. Əgər maraq olsa, bu sual haqqında da video çəkərəm sizin üçün. Bilirəm ki, hər kəsə maraqlıdır, çünki tez-tez bu sualı mənə verirlər. O niyə sualı mənim üçün həyatımın dönüş nöqtəsi olmuşdu. Örtülü olmadığım zamanlarda bir hadisə yaşamışdım metroda. Yəni ki, əks tərəfin bizə necə, qadınlara qarşı necə təcavüzkar baxışlı olduğunu, təbii ki, bu hamısına aid deyil, əks tərəfin necə qadınlara qarşı əks cinsin deyə də belə. Fərqi yoxdur, sən çox açıq geyinirsən, fərqi yoxdur, sən yəni ki, açıq geyinmirsən, qarşı tərəf hər zaman səninlə bir mücadilə formasında. Bu, təbii ki, bütün qarşı tərəfin nümayəndələrinə aid deyil, amma və bunu mən öz üzərimdə hiss etməyə başlamışdım və çox əzab çəkirdim və psixoloji sarsıntılar keçirirdim, niyə belə olmalıdır deyə. İskəndərin belə bir sözü var ki, qadınları örtməkdənsə öz gözlərinizi örtünməyin, necəsə belə bir şey, bu kliş olan bir fişir var, xeyr. Əgər yəni, əks cinsin nümayəndələri düzəlmirsə, mən onların düzəlməyini, yəni o baxışlardan azad olmağı gözləyə bilmərəm. Çünki burada mənim həm ruhum sarsılır, mənəvi cəhətdən çox əzablar çəkirəmsə, bunun qarşısını almaq mümkündür. Və bu hicab da elə, bu örtü də mənim məhz azadlığım imiş. 2014-cü ilə qədər mən çox sakit, heç bir aktivitəsi olmayan, çox pasiv, çox qorxaq, utangaç, yəni çox hüdudlanmış biri idim, amma hicabdan sonra mən çox aktivləşdim. Daha çox düşündüm ki, daha çox
göz önündə olmalıyam. Daha çox göz önündə olmaq deyəndə nəyə nəzər tuturam? Daha çox fəaliyyətlərim olmalı deyə düşünürəm. Çünki bu dəqiqə bir ön yarğı var belə örtülərə qarşı. Bunun qarşısı alınmalıdır. Və o vaxtdan yəni mən özümə bir missiya seçdim və indiyə qədər də heç bir insan tərəfindən mənim hicabıma, yəni ki, mənim heç bir şey qəbul etməmişəm hicabıma qarşı. Yəni çox işlədiyim yerlərdə olsun, getdiyim yerlərdə olsun, yəni çox çox nadir hallarda mən belə şeylə qarşılaşmışam. Hər zaman yəni normal davranmışam. Sadəcə bir dəfə belə bir şey olmuşdu ki, bir tədbir idi, nə isə idisə, məsələn, üç xanım getmişdi, ikisi açıq, yəni ki, örtülü olmayan, biri isə, biri mən qapalı idim. Xanım içəri girdi, həmin o layihənin rəhbərlərindən biri. Aa, burada iki gözəl xanım var imiş, dedi və məni daxil etmədi o gözəl xanımın arasına. Halbuki mən çox gözələm və özümü çox sevirəm və heç kimin fikirləri mənim üçün önəmli deyil, amma o zamanlar 3 il öncə olduğu üçün bu mənə çox təsir etmişdi və çox boğulmuşdum açıq o vaxtlar. Amma indi isə yəni ki, çox nadir hallarda, yəni çox çox cüzi hallarda mən o şeyi öz üstümə götürürəm və bu nə qədər ki bunu psixoloji olaraq qəbul edirsənsə, o qədər də sənin uzaq olur. Sən insanlara öz üstünə çəkirsən bu mənfiliklərlə ki, ay hicaba qarşı belə nə bilim nələr olur, ay hicab. Yəni ki, bu şeyləri özlərində hiss etmədikcə, özünü daha rahat hiss elədikcə, bu psixoloji olaraq o şeylər də, neqativlər də üzərinə çəkməməyə başlayırsan. Yəni, çox danışdım bundan. 4 ildir ki, hicabdayam, yəni son olaraq deyim. Kəmalə xanım, sizcə insanların qərarının verilməsi nə qədər özündən asılıdır? İnsanların qərarının verilməsi, məsələn, digər insanları bilmirəm, amma mən qərarlarımın verilməsi 80% özümdən asılı, 20% cəmaat tərəfindən. Cəmaat nə deyər? Yəni, deyərdən asılı. Yəni, 100% da özümdən asılı deyil. İndiyə qədər heç bir fikrimə, heç bir qərarıma, heç bir, necə deyim, türklər demiş, baskı olmayıb, yəni ki, sərhədlənmə olmayıb, heç vaxt heç bir qərarımda olsun, heç bir... Yəni ki, fikirlərimə qarşı nə ailəmdə, nə ətrafım, dostlarım arasında. Ona görə çox, yəni ki, özümü ən azad yəni, insan evlə hesab edə bilərəm bu məsələdə. Amma ki, yenə də 80% öz qərarlarımı təsir edir, 20%. Əslində, bu əvvəllər 50% idisə, get-gedə bu azalmağa başlayıb və 50%-dən 80%-ə qalxıb. Yavaş-yavaş artıq mən bunu 100% çatdırmaq istəyirəm. Çünki insanların nə dediyi, nə düşündüyü heç bir zaman bizim üçün önəmli ola bilməz. Və mənim üçün də heç bir insanın, yəni, düzdür, ən yaxın insanlarımın, ən dəyərli insanlarımın fikri və yaxud da izləyicilərimin fikri, videoların barəsində fikri mənim üçün çox önəmlidir. Onların həmişə dinləyərəm, yəni ki, hətta onların fikri o qədər önəmlidir ki, onların fikrindən yola çıxıb nələrsə də edə bilərəm. Amma ki, qərar verərkən heç kimin fikri mənim üçün önəmli deyil. Əsas odur ki, mən öz ideyalarımı həmin qərarımda, öz ideyalarımı daşıya biləcəm, öz inancıma sahib çıxa biləcəm. Yəni, fikrimdən dönməyəcəm. Başqa, yəni, başqa qərarıma heç nə təsir edə bilməz. Harada oxuyursam? Hal-hazırda heç bir yerdə oxumuram. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirmişəm. 2013-2017-ci il məzunuyam. Keçən il bitirmişəm. Və hal-hazırda isə Türkiyə burslarından qəbul almışam. Türkiyədə oxumaq üçün sadəcə hal-hazırda universiteti gözləyirəm ki, universitetlərdən seçim gəlsin, hansı universitetə düşməyimlə bağlı və sizə də söz vermişəm ki, inşallah Türkiyə burslarına qəbul olmaqla bağlı çox-çox detallı bir video hazırlayacağam. Yəni ki, o videoya baxan insan artıq rahatlıqla özü gedib Türkiyə burslarına müraciət edə biləcək. Çünki mən özüm Türkiyə burslarına bağlı araşdırma edən zaman heç bir məlumat yəni mənə qane etməmişdi. Çox əziyyət çəkmişdim. İstəmirəm ki, bununla maraqlanan insanlar əziyyət çəksinlər. Yəni ona görə də tez-tez mənə soruşursunuz, narahat olmayın. İnşallah universitetimin cavabları çıxsın. Mən sizə hər şey detallı deyəcəm. Keçək növbəti suallara. Türkiyədə təhsil alacağınızı eşitdim. Hansı universitetdə və hansı proqramla gedirsiniz təhsil almağa? Ətraflı məlumat verərdiniz, zəhmət olmasa. Türkiyə burslarına, Türkiyədə oxumağa Türkiyə burslarının xətti ilə gedirəm, yəni Türkiyə dövlətinin. Hansı proqram deməzdim, mən Türkiyə burslarına başvuru edirsən, oranın xüsusi saytı var, o saytdan başvuru eləmişəm. Daha sonra başvurum qəbul olunub, müsahibəyə dəvət olmuşam. Müsahibədən sonra da yenə mail gəlib ki, siz Türkiyə burslarını qazanmışsınız. Sadəcə bizdən cavab gözləyin, mən daha az o cavab gözləyirəm. Bir daha deyirəm ki, bu haqda mənim ətraflı, çox ətraflı videom olacaq, inşallah tezliklə, cavab çıxandan sonra.
Növbəti sual olur ki, sualım odur ki, universiteti nə zaman bitirmisiniz və qəzet jurnalda jurnalist kimi işləmək üçün hara müraciət etmək olar? Gələcəkdəki ən gözəl arzularımdan biri radioda işləməkdir. Onun üçün indidən yavaş-yavaş addımlamaq istəyirəm. İnşallah bu arzunuza çatarsınız. Mən özüm jurnalistikanı bitirsəm də, hal-hazırda jurnalist kimi fəaliyyət göstərmirəm. Amma ki, universiteti nə zaman bitirmişsiniz deyə sual verir. Universiteti 2017-ci ildə keçən il bitirmişəm. Qəzet jurnalda jurnalist kimi işləmək üçün hara müraciət etmək olar? Mən jurnalist kimi işləmək üçün ilk növbədə ikinci kursda oxuyarkən, ikinci kursun elə bir gəl tətilində bir intern proqramı çıxmışdı qarşıma, müəllimlərim tövsiyə etmişdi. Rəcmə Nərmin xanıma buradan salamlar, onlar mənə tövsiyə etmişlər. Promedia School deyə bir məktəb var, yəni jurnalistika məktəbi. Bu məktəbdə sizə bütün jurnalistika bilikləri olsun, jurnalistika fəaliyyətlə bağlı istədiyiniz suallar verilir, yəni ki, suallara cavab tapırsınız. 3 aylıq idi və intern üçün bura qəbul olmuşdum. Əslində onun pullu dərsləri də var, mən pulsuz dərslərinə qatılmışdım və beləcə müsahibədən keçib qəbul olmuşdum və 3 ay təcrübədə olmuşdum. Çox mənim hal-hazırdakı yəni fəaliyyətlərimin deyərdim 80% oradan gələn biliklərimdə, oradan gələn bazadır. Və orada işləməyə, sonra Gənclərin Səsi Radiosunda, Kişi Magazin Jurnalında çalışdım. Gənclərin Səsi Radiosunda radio verilişi aparmışdım, onlayn olaraq, radio kitab adlı. Daha sonra bir çox reportajlarım olmuşdu, bir çox məşhurlarla müsahibələrim olmuşdu. Yəni belə, bəzən saytlar, tez-tez izləyin, hansı ki məşhur saytlar var, xəbər saytları var. Onları tez-tez izləyin, orada intern olmaq üçün, təcrübə üçün bəzən internlərə ehtiyac duyulur. Mütləq bura müraciət edin. Yəni ki, siz 6 ay belə pulsuz işləsəniz belə, bu sizin üçün yəni ki, çox böyük qazancdır. Yəni, pulsuz işləməkdən qorxmayın. Hər zaman təcrübə lazımdır. Təcrübə üçün də pulsuz belə işləsəniz belə, yenə də onun ardınca getmək lazımdır. Mən də bu təcrübələrimlə qazanıb, indi çox yaxşı, yəni ki, şükür Allah, çox yaxşı da bir işim var. Yəni, bunların mənə çox kömək olmuşdu o təcrübədən keçməyimin. Ona görə də narahat olmayın, çalışın yay tətilində elə bu təcrübələrə müraciət edin. Yəni ki, bundan böyük qazanc ola bilməz sizin iş həyatınız üçün. Çünki universitetə bitirdikdən sonra 4-cü kursa gəlib çatırsınız və heç bir iş olmur. Qalarsız ortalıqda, nə eləyim, necə eləyim? Mən düşünün ki, mənim 33 nəfər qrup yoldaşım var idi. Yəni, 33 nəfər idi qrupda, jurnalistika fakültəsində. JK 029, buradan bütün qrup yoldaşlarıma salamlar. Onlardan sadəcə 4-5 işləyir. Yəni ki, ona çatmaz yəni. Ona çatmaz işləyənlərin sayı. Niyə görə? Onlar 4 il boyunca, yəni ki, çoxu əslində jurnalist kimi işləmək fikirləri yox idi və çoxu da, yəni ki, bu fəaliyyətlərə, yəni tələbə olarkən bu fəaliyyətlərə qoşulmaq istəmirdilər. Bəzilərinin yəni ki, başqa işi olacaqdı, bəzilər biznes quracaqdı. Ona görə sadəcə 5-ə qədər bəlkə də adam jurnalistika sahəsində hazırda işləyir. Yəni belə. Növbəti sualım isə, rejissor olsaydın, məkan olaraq harada çəkərdin filmini? Videoların məkanları xoşuma gəlir, film üçün hər hansı çəkərdin? Bu arada uğurlar səndə gözəl alınır. Çox sağ olun, təşəkkür edirəm. Çox gözəl motivasiya verici sözlər idi mənim üçün. Rejissor olaraq məkanları əlbəttə ki, dağlarda çəkərdim. Dağlar və təbiət qoynu mənim üçün əvəz edilməz. Göl, dağ, çay, yəni ki, biraz sənədli film tərzinə oxşayacaq, amma mütləq ki, təbiət qoyunda çəkilmiş bədii filmlər də var. Yəqin biraz adrenalinli. O, məsəl üçün, dağa çıxmaq üçün verilən mücadilə filmləri var, məsəl üçün. Çox sevərəm, məsələn, çox sevərəm. Elə bir, yəni ki, təbiət qoyununda aparılan mücadilə, ümumiyyətlə, təbiətlə insanın qarışması, təbiətlə insanın mücadiləsi deyə mənə çox əzizət edir onu izləmək. Yəni ki, başqa, yəni, təsəvvür edə bilmirəm, yəni. Fikir vermişsinizsə əgər, mən çəkdiyim bir çox videolarımı, yəni ki, təbiətlə bağlıdır, yəni təbiətdədir, yəni evdə çox azdır, yəni yox deyəsən, bir videom deyəsəndir. Düzdə, evdə şəraitim olmadığı üçün çəkmirəm, amma ki, təbiət qoynundan, yəni ki, bu çöldə çəkilişdən zövq alacaq, başqa bir şey yoxdur, yəni çox sevirəm, yəni ki, imkan olduqca da rayonlara getmək olsun, hər hansı təbiət qoynuna getmək olsun, yəni ilk fürsətdə bunu etməyə çalışıram. Suallarınız üçün təşəkkür edirəm. Çox gözəl, düşündürücü suallar idi. Məni izlədiyiniz üçün təşəkkürlər.